katilin kesekesine. İlham çöle çıktı gülle sesine. Gördü gırha gırdı, gördü burha vur. Tanklar adamların üstüne çumur. Bağırdı soldatlar neyleyirsiniz? Ahu bunlar ile siz de bilsiniz. Ahu bu adamlar silahsızdılar. Soldatlar daha da coşkusuzdular. Bu sözler İlham'ın son sözü oldu. Ona da bir gülle, o da vuruldu. O gece yatmadı bir an Ferize. İlham'ı gözledi, İlham gelmedi. Dönüş talihiyle durdu üz üze. Kalıp küçe ile ev arasında. Gecenin süphedeki o dincelmedi. Ertesi kapkara haberi geldi. Ölümün hayata zeferi geldi. Çatmadı evvelce bu haber ona. İnana bilmedi kulaklarına. Elə ki inandı, olav kesildi. Heykələ döndü, ağladı, durdu. Kapısı bağlandı, ocağı söndü. Yox, yox, bu nə bəladır? Mən buna dözə bilmirəm. İlham sağdır. Axı nə üçün? Niyə taleyin qismət üzümə gülmədi, niyə? Sabah yanvarın 22-sidir. İlhamı xırdalan qəbristanlığından şəhidlər xiyabanına aparacaqlar. Mən buna dözə bilmərəm. İlhamı tək qoya bilmərəm. Heç biriniz ağlamayın. Mən İlhamı tək qoya bilmərəm. Ana, sən də ağlama. Məni bağışlayın. Sen burada neyinsin? İlham, sensiz yaman darıxıram. Yanına geldim. Seni çok seviyorum. Ama yaman darıxıram. Korkma Ferize. Sen artık tek kalmayacaksın. Artık bizi hiç kes ayırmayacak. Gel gidelim azizim. Tanrım adına atılıb əllərimiz, sevənə könlümüzünü sənə verdin, sənə bir. Sənə hey şükür eləsin, atılan əllərimiz bizə rəhm eyləmişsin. Ahı günlərimiz, amin, amin. İlahi amin, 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 İlahi amin. Yetişip dadımıza, bize yol göster özün. Yetişip dadımıza, bize yol göster özün. Bizi dərk etmək üçün bizə idraş ver özün. Anələrimiz bizə rəhm eylə bilsin. Axı günlərimiz amin, amin. İlahi amin, amin, amin. İlahi amin, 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 İlahi amin, amin.
Gelip gedenlerden oğlunu sorma.
Qara bəxtim deyil. Yanma, alışma. Adını tariflərə yazdı şəhidlər. Həyatda candan şirin deyil nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adını tarixlərə yazdı şəhidlər. Vətənin köməyə ehtiyacında. Getdilər imdada dar ayağında. Damlar tökdülər vətən uğrunda. Adını tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Dünyanı qana bələdi. Sən Allah ağlama şəhid anası. Oğlun ölərkən ana ağla demədi. Sən Allah ağlama şəhid anası. Türkün anasına ağlamaq yasa. Biz ki türk olmazdıq dərdə ağlasa. Vətən yaşamazdı şəhid olmasa. Sən Allah ağlama şəhid anası. Dərdimə dərd bağlaram. Vətənə yaz saxlaram. Şəhid olan oğlum ağı deyib ağlaram. Gülüs olan balam var. Cavan ölən balam var. Hələ gediləsi çox yolumuz var. Bizə yol göstərir oluca dağlar. Türkün anasını kim görüb ağla? Sən Allah ağlama şəhid anası. Oğul itkisinə dözmək çox çətin. Düşmənə ölümdür kinin, nifrətin. Anası ağlamaz böyük millətin. Sən Allah ağlama şəhid anası. Ellər anasız ağlar. Bülbül yuvasız ağlar. Qürbət yerdə çürüyən canım evlatsız ağlar. Gülüs olan balam var. Cavan ölən balam var. Yurdu qorumağa gedən sağ olsun. Oğlum əskər getsin dedin sağ olsun. Bircə təsəlli var, vətən sağ olsun. Sən Allah ağlama şəhid anası. Əzizim balabanı, asta çal balabanı. Hamının balası gəldi, bəs mənim balam hamı. Unutma
olan sizi şehirde. Unutma olan sizi şehirde. Unutma olan sizi şehirde.